Mərhum xalq artisti Arif Quliyevin həyat yoldaşı Gülüzar Quliyeva vəfat edib. Gülüzar Quliyeva bu gün dünyasını dəyişib. Məlumatı aktyorun oğlu Rövşən Quliyev təsdiqləyib. O bildirib ki, anası bu gün günorta dəfn edilib. Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən qəbristanlıqda qardaşım Fəridin yanında dəfn etdik. Qeyd edək ki, Gülüzar Quliyeva qaraciyər sirrozundan əziyyət çəkirdi.